Musa müəllim, o Yaponiyadan olan tələbəniz, sarı gəlin nifu eləyən tələbəniz. Bölüşün bizimlə. Kimdir, nə üçün sizdən dərs alır, nəyə görə məhz sarı gəlin nifu eləmək istədi o? Yaponiyalı tələbələ Kiyoshi Ohira adı belədir. Necə, adı necədir? Kiyoshi Ohira. Kiyoshi Ohira, onun adını? Ohira. Kiyoshi Ohira Tokyo'da yaşayır. O internetdən musiqi, şimdi necə deyim, şərq musiqisindən çox maraqlanırdı. Yəni gedib Türkiyədə bağlama öyrənmişdi. Ondan qabaq Hindistana gedib setar öyrənim. Sonra tarla maraqlanırdı. Facebook'da mənə yazdı, tanış oldu. İfa edir. Hələ tarı buradan gəlmişdi. Öyrənməkdən təndi ifaya görə. Gəlmişdi bura. Onun üçün tar aldıq. Başladıq öyrənməyə. Sıfırdan öyrənib o. 20 gün burada qaldı. Sonra biz 2018-ci ildə 20 günlük Türksoy orkestrində bir yerdə Yaponiyada konsertlərimiz var idi. Bir neçə şəhərdə. Orada bizim afişalarımız görmüşdü. Orada da istifadə elədik vaxtımızı. Yəni 10 gündə oradan başladı. Ondan sonra da artıq Azərbaycana gəldi. 5 ildə onlayn. Demək olar artıq professional şəkildə ifa eləməyə başladım. Bizim bəzi Yapon dilində səsləndirirdim. Mən sadəcə 7 əsas muğamı Azərbaycanlı ritmik muğamların hamısını aid edir. Yəni elə musiqilər məndən istəyir ki, belə mətal qallamışam. Bizim folklorumuzu həm də gözəl saz ifa edir. Bizim aşıq sazında ifa eləməyi bacarır. Artıq oradan nə vaxt gələcək Bakıya biz onu dəvət edəyik bura? Əslində istəyirdi. Yəqin ki indi gəlsə sizə xəbər eləsin, bizə də xəbər eləyin zəhmət olmasa. Mənim üçün çox maraqlı olar. Hansı dildə öyrədirdiniz onu? Az türk dilində danışmağı bacarır. Hə, siz türkçə izah edirsiniz onun sözünü. Amma musiqinin özünün dili var da, yəqin ki artıq o orada öz işini deyirdi. Musiqinin dili yoxdur. Amma azca türk dilini öyrənib anlaşırdı.